Əsmər, axşamın xeyirli olsun. Salamlayıram səni və tamaşaçılarımı. Tural bəy, tədbir, bu mötəbər tədbir Şuşada keçirilən bu zəfər qurultayımız səhər saatlarından başladı. Prezident tədbirin açılışını etdi. Ümumi günə dair qısa ümumi xronikanı səndən istəyərdik. Nələrlə yadda qaldı, nələrdən danışıldı, nələr müzakirə olundu? Buyur. Təşəkkür edirəm sualına görə Əsmər. Bəli, bugün hamının bildiyi kimi zatəlləri cənab prezident Zəfər qurultayının açılışında iştirak elədi və çox önəmli tövsiyələri oldu və cənab prezidentin çıxışından sonra panellə bu çıxışdan əsaslanan tövsiyələrə, tapşırıqlara əsasən bir çox çıxışlarla, müzakirələrlə, panellə davam elədi qurultay və qeyd eləmək istəyirəm ki, sizin də vurguladığınız kimi 400-dən çox dünya azərbaycanlısının burada iştirak etməsi çox möhtəşəm bir hadisədir və cənab prezident də vurguladı ki, zəfərimizdən, qələbəmizdən sonra ilk dəfədir ki, dünya azərbaycanlıları bir yerə toplaşır və məhz Şuşada toplaşır. Və xüsusi vurgulamaq istəyirəm ki, hamımızın bildiyi kimi bir zamanlar Qarabağ işğalda olanda, Şuşada abidələrimiz dağıdılanda, torpaqlarımızda abidələrimiz dağıdılanda dünya kör olmuşdu. Amma bugün Azərbaycanlılar, dünya Azərbaycanlılar, Ali Başkomandanın rəhbərliyi altında dünyaya Şuşadan mesaj verir. Qətiyyət mesajı verir, sülh mesajı verir, böyük bir dövlətçilik mesajı verir. Və vurgulamaq istəyirəm ki, prezidentimiz qeyd elədi ki, diasporun fəaliyyəti çox müsbətdir. Amma daha sıx olmalıdır, kommunikasiya geniş olmalıdır. Dünya Azərbaycanlıları xarici mediaya çıxışını artırmalıdır. Və bununla bağlı xüsusi olaraq qeyd elədi ki, dünya Azərbaycanlılarının üzərinə həqiqətən böyük yük düşür. Səfirliklərimizlə birgə, dövlət qurumları ilə çalışılmalıdır yaşadıkları ölkədə. Eyni zamanda o ölkədə Azərbaycan dilində qəzetlərin çıxarılması ilə yanaşı, eyni o dildə qəzetlər çıxarılmalıdır ki, hansı ki ölkədə yaşayırlar. Və həftə sonu məktəblərin sayının artırılması. Çünki bilirsiniz ki, dünyada həftə sonu məktəblər mövcuddur ki, bu orada yaşayan Azərbaycanlıların nəslin, yeni yetişən nəslin o dili unutmaması üçün, Azərbaycan dilimiz, ana dilimizi unutmaması üçün həftə sonu məktəblər çox vacibdir. Və cənab prezident qeyd eləmək istəyirəm ki, bu məsələni 2016-cı ildə 4-cü qurultayda da vurgulamışdı. Və bu dəfə də vurguladı ki, bəli, diasporun fəaliyyəti artıq inkişaf edib. Çünki diasporun fəaliyyəti uğurlu olmasaydı, biz bu müharibəmizdə, 44 günlük müharibəmizdə biz qələbə əldə eləyə bilməzdik. Çünki biz informasiya müharibəsində də böyük qələbə əldə elədik. Təbii ki, burada dövlət başçımızın diplomatik siyasəti, dünya siyasəti öz rolunu, öz yerini göstərdi və dünya diplomatiyasında Azərbaycan diasporunun fəaliyyəti də özünü göstərdi. Və xüsusi olaraq bir daha vurgulandı ki, diaspor olan dünya Azərbaycanlıları mütləq şəkildə bir olmalıdır. Hətta çox diasporlar var, müxtəlif bizim təşkilatlarımız var, Azərbaycan evləri var, kongreslər var. Onlar arasında olan rəqabət belə Azərbaycan xalqının, Azərbaycan dövlətinin inkişafına xidmət eləməlidir. Mütləq kommunikasiya olmalıdır. Çox ciddi şəkildə əlaqələndirmə olmalıdır və cənab prezident xüsusi vurguladı ki, mütləq hər il Azərbaycanlılar, dünya Azərbaycanlıların Azərbaycana gəlməsi çox vacibdir. Bu bir çox məsələlərdir və mən qeyd eləmək istəyirəm ki, prezidentimizin bu çıxışı ilə bağlı ciddi müzakirələr aparıldı və bu tədbirin keçirilməsinin önəmli cəhətlərindən biri də odur ki, təsəvvür edin, bu qədər sayda dünya Azərbaycanlısı arasında artıq kommunikasiya yaranır. Biri var öz ölkəsində, biri var müxtəlif ölkələrdə yaşayan Azərbaycanlılar arasında. Bu həm də bizim qələbəmizə aparan, daim güclü olmağımıza aparan siyasətimizin uğurudur. Buyur Əsmər, eşidirəm. Tural, son olaraq tədbirin yekunlarına dair də fikirlərini alaq. Necə bitdi tədbir? Qeyd eləmək istəyirəm ki, çox möhtəşəm keçir. Panel bitdi. Və hal-hazırda, bilməm, sizə səsi gəlirmi, böyük bir konsert proqramı keçirilir burada. Azərbaycanın tanınmış müğənniləri, sənətkarları, xanəndələri bizim dünya Azərbaycanlılarımızın qarşısına çıxış eləyirlər. Çox möhtəşəmdir və o qədər böyük bir hisslər keçirilir. Təsəvvür eləyin, bütün Azərbaycanlılar bir yerdədir. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bugün Azərbaycan dövlətinin, Azərbaycan Ali Başkomandanın rəhbərliyi altında dünya Azərbaycanlılarının bir olaraq bu möhtəşəm tədbirdə iştirak etməyi dünyaya böyük bir mesajdır. Burada çox qəribə hisslər yaşanır Əsmər. İnsanların sevinç gözyaşlarını görmək olur. O hissləri hər dəfə Şuşaya gələndə əmin eləyirəm sizi, hər kəs yaşayır və bu dəqiqə, bu möhtəşəm tədbir davam eləyir və hər kəs bizani dildən deyir ki, biz fəxr eləyirik ki, azərbaycanlıyıq, biz fəxr eləyirik ki, dünyada azərbaycanlılarımızı, azərbaycanımızı tanıtmaq üçün əlimizdən gələni əsirgəmirik və bacarırıq. Hal-hazırda möhtəşəm zəfər qurultayının bədii hissəsi davam eləyir, sabah isə ikinci hissə olacaq və orada rəsmi hissə davam eləyəcək.
Təşəkkürlər Tural, ətraflı və dolğun məlumat üçün və fikirlərinə də qatılırıq. Bu günləri bizə yaşadan şəhidlərimizin ruhu şad olsun deyirik. Qazilərimizə sağlamlıq arzu eləyirik. Və daha gözəl zəfərlərə, daha şanlı tarixə birlikdə deyirik.